Dekabrın 23-də keçiriləcək bələdiyyə seçkilərini izləmək üçün qeydiyyatdan keçən yerli müşahidəçilərin sayı 40 mini ötüb. Bu barədə Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov məlumat verib. Onun sözlərinə görə, Mərkəzi Seçki Komissiyası bələdiyyə seçkilərinə kifayət qədər xarici müşahidəçilər də dəvət edib. Müşahidəçilərin normal, sərbəst fəaliyyət göstərmələri üçün şərait yaradılıb. Orta hesabla hər bir məntəqəyə 7-yə yaxın müşahidəçi düşür. Bu, dünya miqyasında böyük göstəricidir. Bundan əlavə, məntəqələrin 20%-nə qədərində web kameralar quraşdırılıb. Statın sonu. Bələdiyyə seçkilərinin müşahidəçilərin qeydiyyat prosesi dekabrın 13-də başa çatacaq.